Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Mirzeyeva Gülşən, hər birinizi salamlayıram. Ümid edirəm ki, hər kəs çox yaxşıdır. Müsahibə mərhələsinə hazırlaşacaq olan müəllimlərə uğurlar arzulayırıq və bu müsahibə mərhələsi müddətində sizlərə hər zaman dəstək olmağa çalışacağıq. Bugün də 3 dənə sualın izahını sizlər üçün verəcəm. Qeyd edim ki, suallarımız bizim müsahibə kitabındandır. Müsahibə kitabında suallarla yanaşı onların ətraflı izahları da, yəni cavabları da qeyd olunubdur. Ümumiyyətlə, bizim müsahibə kitabımızda nələr var? Ümumi dünya görüşü, kurikulum sualları, psixoloji və situativ suallarımız cavablarla bir yerdə qeyd olunub. 2 gündən sonra kitab çapdan çıxacaq. Kimlər istəyirsə, 050-566-0061 nömrəsinə əlaqə saxlayıb kitabı əldə edə bilərlər. İndi isə keçək suallarımıza. Birinci sualımız belədir. Şagirdlərdən biri pilləkənlərdən yıxılır. Nə edərsiniz? Ümumiyyətlə, məktəbdə gözlənti qayda və prosedurlarımız var. Gözləntilərimizdən biri də məsuliyyətli olundu. Yəni, sinifdə, pilləkənlərdə, dəhlizlərdə yeriyin. Əl-ayaq hərəkətlərinizə nəzarət edin. Bu haqda biz şagirdləri maarifləndiririk. Düşünürəm ki, belə bir halda bu hadisə baş verməz. Əgər ki, tənəffüs vaxtı belə bir hadisə baş versə, ilk öncə tez bir zamanda şagirdə kömək etməyə çalışaram. Niyə tənəffüs vaxtı deyirik? Çünki müəllimlər dərs prosesi müddətində bilirik ki, müəllimlər də, şagirdlər də dərsdə olmalıdır. Ona görə tənəffüs müddətini burada qeyd etməliyik. Ola bilər ki, bizə də sual verərlər. Daha sonra şagirdə kömək etdikdən sonra onu tibb bacısına, məktəbdəki olan tibb bacısına yönləndirərəm. Ümumiyyətlə düşünürəm ki, mənimlə bir yerdə digər məktəb yoldaşları da şagirdə kömək edirlər. Və şagirdlərdə də bu dəyərləri formalaşdırmalıyıq ki, şagirdlər digər sinif yoldaşlarının çətin vəziyyətində onlara kömək etsinlər. Bu şəkildə bu sualı cavablandıra bilərik. Digər sualımız belədir. Hansı temperament tipinə məxsussuz? Temperament insana irsən xas olan davamlı bir xüsusiyyətlər toplusudur müəllimlər. Və temperamentin 4 tipi var. Sangvinik, xolerik, melanxolik və fleqmatik. Biz hansını qeyd edirik? Əlbəttə ki, sangvinik tipi. İndi ola bilər ki, siz digər tiplərə məxsus ola bilərsiniz və yaxud da ki, digər tiplərin xüsusiyyətlərini biraz da olsun özünüzdə daşıya bilərsiniz. Amma ən idealı biz sangvinik tipi deyirik. Nə üçün? Çünki müəllim necə olmalıdır? İşgüzar, çalışqan, qayda qanunlara riayət edən, bir yerdə dayanmayan, daim işlək vəziyyətdə olan, daha sonra tez ünsiyyətə girə bilən, düşdüyü mühitə tez adaptasiya ola bilən və s. Bunların hər biri də müəllimdə var. Ona görə ən idealı odur ki, biz sangvinik tipi deyək. Məsələn üçün, biz əgər desək ki, biz xolerik tipə məxsusuq, düzü xolerik tipin müsbət cəhətləri də var ki, onlar da çalışqandılar, gördükləri işi tez bir zamanda həll etməyə çalışırlar sona kimi, amma onlar hövsələsizdirlər, səbirsizdirlər. Ona görə bizə deyə bilərlər ki, siz onda hövsələsizsiniz, səbirsizsiniz. Ona görə xolerik tipi demək məqsədə uyğun olmaz. Daha sonra, məsələn, melanxolik tipi desək, melanxolik tipdə tez küsəyəndilər, onlar, məsəl üçün, bir hadisə baş verəndə heç bir zaman onu unutmurlar, qapalı düşüncə tərzinə malikdirlər. Digər isə fleqmatikdir ki, fleqmatikdə qara dinməzdilər, onların güldüklərini, ağladıqlarını görmək biraz qeyri-mümkünsüzdür. Yəni, ünsiyyəti ümumiyyətlə bacarmırlar, ünsiyyəti çox sevmirlər və biz bu temperament tiplərindən ən uyğun hansıdırsa onu deməliyik, sangvinik tipi deməliyik. Bu sualı bu şəkildə cavablandıra bilərik. Digər sualımız belədir. Milli musiqi günümüz nə zamandır? Milli musiqi günümüz 18 sentyabrdır. Niyə məhz 18 sentyabrdır? Çünki 18 sentyabrda Üzeyir Hacıbəyov dünyaya göz açmışdı və Üzeyir Hacıbəyovun bizim milli musiqimizdə, mədəniyyətimizdə çox böyük rolu olmuşdu. Buna görə də Üzeyir Hacıbəyovun 110 illik yubileyi ərəfəsində məhz Heydər Əliyev 1995-ci ildə bu günü Milli Musiqi Günü kimi qeyd olunmasına qərar almışdı. O gündən etibarən 18 sentyabr Milli Musiqi Günü kimi qeyd olunur. Əlavə olaraq da qeyd edə bilərik ki, bizim himnimizin musiqisi də məhz Üzeyir Hacıbəyova məxsusdur. Bu şəkildə müəllimlər, düşünürəm ki, sizlər üçün faydalı bir video oldu.
Bu kimi videoların davamlı olmasını istəyirsinizsə, zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, rəy yazmağı və digər həmkarlarınızla paylaşmağı unutmayın. Hər kəsə uğurlar arzulayıram.